Yazıqlı jurnalist gedib məntəqənin çəkir. Məntəqənin sədri, bütün bəyanat verir ki, bəyanat verir. Ay şeyləm, siz bu dəqiqə pozursunuz. Bax, eyni adama, bax, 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 eyni adama, bax, eyni adama, bax, eyni adama, bax. Beni o, ay, bax, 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 Provokasiya yaratma burada, ayıp düşsə. Mənə tez gəl. Alma sən otursan. Də sən niyə toxunursan qadına? Çünki onun güclüdür. Müdafiə bir şey var. Hə, müdafiə polis var burada. Sən böyüyə eləmə. Get birə böyüyərsən sonra onun gələr başı var. İşinə məşğul ol. Müdafiə eləyir bizi. Sən sakit ol. Olar sən nədir? Lazım deyil. Bir sən şey yaradın. Sidit. Bəs fəxr edirəm sizə. Ya vas üçün proşu. Ya vas üçün proşu. Aha. Ana baş. Ağzın danışma fikirdir. Ayıptır. Vallahi ayıptır. Bir sik bu ona sikardan o Nikol atlaştırmamışım. Bu polis çağırmamışım. Bu vaxta heç vaxt bu məktəbdə. Hani onlar kim çağırıldı? Hep başqa yer. Başqa her yerə çağırırlar. Bilsən o biz sağ gimnaziyada onlar kim çağırdılar? Biz mən tez zəng eləmişəm dairədə gimnaziyadan. Ani narışdı bir süt. Da spesiyal da. Bu da sizin bilirsiniz kafda imiş biz saatdan. Hər şey şapalı. Bilə bilirlər, bilə bilirlər. Bu sən bir kəs. Gimnaziyada bir səndə oyun elədilər. Mən hüquqlarımı pozdu Aşalı xan. Mən də insanam. Sən də səhər. Seçkilərimizə qara. Seçkilər gözəl keçdi. Bunlar manelər qatılar, sürü manelər yaradılar. Ya, sən mi qalmışdı? Siz bilirsiniz zaten məlim. Gerçi yaxşı. Biz görür, indi. Sizdən də başqalarını görür. Hamı görür. Hamı görür. Hamı şeydir. Bir bak saçtı. Reyət edək. Mən gedirəm, xahiş edirəm. Bura nəzarət edin. Xanım, nəzarət edin, mən gedirəm. Gəlin onda bura. Siz. Yetim ömrəli gedirəm. Gəl, gəl, gəl. Çək. Siz də əyləşin. Babam əyləşin. Bir dənə sizdən başqa. Bax, stul da qoyublar siz. Şuna əyləşin. Çox maraqlı nəsə olub orada ki, əyləşə bilmirsiniz. Dostlar, baxın, keçirilən bu seçkilərə bu cürə şəxslər öz şəxsi cümlərinin maraqlarına, havadarlarını maraqlarını ölkəmizində aparılan bu seçkilərə kölgə salırlar. Bu cürə şəxslər, açın. Bu Azərbaycan gəncliyi bu simanı tanısın. Dayandır, dayandır, yorulun.